Yoran boyda dərəbəli polis mayoru mən şəhid atası zat tanımıram deyib. Bəli, bugün ölkəmizdə şəhid ailələrinə, qazilərə, müharibə veteranlarına göstərilən dövlət qayğısı Azərbaycan Respublikasının daxili siyasətində əsas prioritet vəzifələrdən biri hesab olunsa da, Göranboy rayon polis şöbəsinin xidmət üzrə müavini polis mayoru Emin Şirinov isə bunun əksinə edir. Sözü gedən polis mayoru Nuraşadlıq evində şəhid atasını mülki formada əlində olan mobil telefon vasitəsilə təzyiq edərək video çəkdiyi də açıq görünür. Həmin video kadrda polis vətəndaşdan zorla tələb edir ki, mən dediyimi yazmalısan. Şəhid atasının din rəhbərliyinə ünvadığı video şikayəti təqdim edirik. Şirinovdan şikayətim var. Xahiş edirəm, onun barəsində bir ölçü götürəsiniz ki, o adam mənim bir şəhid atası kimi mənim statusumu tanımır, tanımaq istəmir. Məni güya mən pandemiya qaydalarını pozmuşam, məni 4000 manat cərmə eləyib. Mən onun cərmənin protokolunu istəyəndə deyir, gəl, burada ödə, şöbədə ödə, mən deyən, ya da ki, ödəyirsən, mən deyən koda ödə. Protokolu vermir ki, mən gedəm, cərməm ödəyəm. Xahiş edirəm, bunu nazirlik səviyyəsində araşdırılsın. Görək, o mənə niyə vermir o protokolu, mən gedəm, cərməm ödəyəm. Sonra bu adam, mən istərdim ki, o cəzalandırılsın ki, onun gələcəkdə bu qazi ailələrinə, şəhid ailələrinə hörmətsizliyi başalıb getməsin ki, o bizim millətim, dövlətim ondan nə vaxtsa zərər görə bilər. El adamlar, o var çoxalar, ola el adamlardan zərər görə bilərlər. Xahiş edirəm, bunu bir ölçü götürülsün nazirlik səviyyəsində. Sizdən də, sizə ona görə mən xahiş edirəm ki, mən uzun müddət daxil işlərdə işləmişəm. Ona görə birinci sizə müraciət edirəm. Əgər onun barəsində bir ölçü götürülməsə, mən məcburam ki, Ali Baş Komandanıma, Mehriban xanıma, Baş Prokurora müraciət edəyəm ki, onun barəsində bir ölçü götürülsün. Mən özüm sənədlərim olaraq bu mənim daxil işlərdə işlədiyim pensiya vəsiqəm, daxil işlərdən çıxmışam pensiyaya. Bu mənim veteranlıq knişkam, baba yaxından tuturam, dəqiq. Bu mənim veteranlıq knişkam, hansı ki, Mm-hmm.